Bir sual var. Eldəniz Ömərov yazır ki, Əşad bə siz neçə ildən sonra prezident olacaqsınız və ümumiyyətlə olacaqsınızmı? Və çox sağ olsun Eldəniz Ömərov, yaxşı sual verib. Mən məyxə dedim ki, yəni siyasət mümkün onun həyata keçirmə yerində. Biz yalnız Əşad Məscud yox, ümumiyyətlə bir xeyir qism bir ölkədə siyasi fəaliyyətlə məşğul olur. Bunun az cəhdidir ki, məsələn mənim də iddiyam var prezident olmaq. Yox, mən olmadımsa, məndən sonra gələnlər olmalı. Ola biləcək. Məsələn, Gül Eldən özümə rəddis məsə açığıyam. Mən olmasam da bu Azərbaycanda e, gələcək nəsər üçün ən böyük prezidentyə namizətlərdən bir mənim qızım Gülənsə yol. Kim bilmək istəyirsə mən deyim. Misal. Maşallah. Gül bizim əziz Kim istəyir gələcək üçün siz sizə də siz bax mən deyirəm. Əgər mən olmasam, məsələn növbəti 10 il keçsə, 15 il keçsə, 20 il keçsə, məsələn deyirəm ki, məsəl üçün əgər istəyirsə də Am bax Əşad Mustafayev eş olmasa evində yeni bir kadr yetişdirib. Dövlət də onu kimi çoxlu minlərlə kadr yetişdirməlidir. Yəni biz həm də perspektivə hesablamalıyıq. Günel Bağça Şəhər Universitetində birinci olub, əziz tələbəçilər, bilməyənlər bilsin, milyonlarla rekor qırıb, Günelə baxışlar və Paşa Şəhər Universitetində Günel birinci, Xeyransa ikinci yerdə olub. Yox, 1 2 Maistraturada bir iksi oldular ama bakalarda 1-ci 3-cü oldu. Eləmi? Sonra getdilər e, İngiltərədə oxudular, Warwick Universitetinə oxudular. Orda real aç yazı da yenə. Bəli, orada o çıxışları çox populyar oldu Azərbaycanda və həm də Əhsat müəllim eksklüziv oldu. Əhsat Məhəmməd böyük Azərbaycan partiyasının e, gələcək e, prezidentliyə namizədini də açıqladı. Bu da onu göstərir ki, Günel xanım partiyada artıq varisdir. Yəni atadan günə qədər. Yox, bu par keçecek. partiyada yox. Mən perspektiv üçün deyirəm. Deyirəm, yəni hər kəs <laughs> mən bir valideyn kimi düşünürəm, rahatam. Mən bilirəm ki, mən verdiyim bax tərbiyə nəticəsində uşaqların əziyyəti, zəhməti hesabında eşəlməsən, <laughs> mən ailəmdə ən böyük işdir. Mən ailəmdə perspektiv üçün, de. ölkənin perspektivi üçün, məsələn, kadrı yetişdirmişəm. Mən düşünürəm ki, ən böyük deməli investisiya bu təhsilə qoyulan investisiyadır və bayaq deyirəm görüş başlamamadan əvvəl də danışırdıq. Bizim nəsil ümumiyyətlə bax bu hərəkətdən gələn, ondan sonra bu intellektual nəsildi, zialı nəsildi, əziyyət çəkən nəsildi. Bunlar da bilməliydi, bunla çalışmalı idi ki, uşaqlarına yaxşı təhsil versinlər və uşaqlar da əvvəlcədən bu təhsilə istiqamətli düz götürsünlər. Bizim uşaqlarımız dünən ən yaxşı universitetlərində oxumalıdır. Dünən ən inkişaf etmiş ölkələrin uşaqları hansı dildə təhsil alırsa, bizimkilər də o dildə təhsil almalıdır. O səviyyədə olmalıdır. Bizim uşaqlar da çox deyim, deyək ki, bu mənim uşaqlarım var, bunlardan iki baş uçar olmalıdır. Ki rəqabətə dözsünlər. Səhər günü bir iş olanda bunları gün tapşıran olursa da bizimki də intellekti ilə ona cavab verməlidir. Ona görə, yəni açıç deyirəm. Deməli, Sadiq